gəlir ki, tələbələrin 90% yanvar ayını sevmədiyi qədər noyabr ayını da sevmir. Səbəbi isə odur ki, midtermlərimiz olur, yəni aralıq imtahanlarımız. Bizim universitetdə, yəni İqtisad Universitetində midtermlərdən toplayacağınız maksimal bal 30 baldır. İmtahan isə iki formada olur, ya yazılı, ya da ki test üstü ilə. İlk imtahanımız test üstü ilə olan hard skills idi və mən burada imtahana geçkirəm. Sağ ol, Mətlədə. Harada sağ ol. 15-20 dəqiqə imtahandan keçir. Dərsim kəsildi. Kodu götürmüsən? Kod? Sualları bəyənmədik, hamımız az yazmışıq. 21 dənə. Raf müəllim, az yaz. Neçədən yazdın? 20. Neçədən yazdın? 17. 19. Çox çəkdi diye, bir de gecikmişdim diye, o kadar stres keçirdirdim, tələsirdim. Megi, neçədən yazmışsan? Raf müəllimə salam göndərirəm, yəni düz deyildi, 18-dən yazmışam. Neçədən yazmışsan? 25 oldu qəşəng. Neçədən yazmışsan? 20. Qəşəng. 22. 26. Neçədən? 17. 21 dənə. 21. Ay, gülməyin ha. Amma siz stresli deyiliniz. Baxın tələdə, əsrəm çıxı gecikmişdim. Tələsdiyim üçün, yəni, belə oldu. Tamam, inandım. Deyirsiniz ki, oğlanlar çox yazıb, siz niyə az yazmışsınız? Çünki oğlanlar düz məntiqdir, çox düşünmürlər. Nə ilk gördükləri düz cavabı seçirlər. Bir sualımdan şübhəli, digər iki sualımdan isə tam əmin olduğum üçün apellyasiya verdim. Çünki düz yazdığımı düşünürdüm. Burada apellyasiya verirəm və burada isə apellyasiyamın dərsə cavabı çıxır. Məlim, bir də aşağı eləyər, düz göstərim də YouTube-ma. Bəs 20 çoxdur, neysə, belə. Çox cavabı verim. Konsertdeydim. Çox yoxlayam. Yoxlayam. Yəni, adama deyirlər ki, imtihanım var konsertdə nə itin azıb. Normal hazırlaşmıyorum, yaxşı oxumuşdur. Onu da yazıram. Yəni, biri var 17 bal almaq, biri var 30 bal almaq. Mən 30 istəyirəm deyə bu qədər stres keçirməz. Nə ilə stres keçirməyəm? Mən buradan İqtisad Universitetinə etiraz edirəm. Niyə 9-da kollektiv imtihanı salsın və biz 9-dan 10-a imtihan verib, 14-10-da da dərsimiz var deyə 4 saat universitetdə qalmalıyıq. Bunu ya dərs vaxtına salın, ya da ki heç salmayın. Yəni, çünki biz, ya da ki dərsi salmayın. Çünki bizim 4 saat vaxtımız boşuna deyil ki, gələk burada boş-boş gün istəyək ki, ay, dərs başlayacaq və bunu gördüm, mən girməyəcəm dərsə. Çünki 4 saat vaxt itirə bilmərəm universitetdə. Yəni, düzgün sistem qurur. Nəysə, əsəbləşdirdim universitet mənə. Belə olmaz. Neyəsən? Mən imtihanı getirdim, uğurlar arzula. Arzulamadınsa sən. Sağ ol, həmçinə arzuladın. Sağ olun. Yaxşı yazdım. 30 gözləyirəm. Zəhət olmaq 30 yazdım. İnşallah ki 30-dur. Çünki 30-dur yazdım. Nətər yazdın? Orta bağlı. Neçə bal gözləyirsən? 15. Neçədən gözləyirsən? 10 balı keçsən. 10 balı keçsən? 10 bal kimi yazdım? Hə? 100 faiz. Orta yazdım. Yaxşıdır. Nə qədər gözləyirsən? 20 plus, siz de 20 plus. Saat da 30. YouTube'a salam deyelim. Hayır, gözle inanın. 20 plus yani. İmtihanla birinci ben bu arada. Göreydi inşallah 20 plus yazarsa. Gedirik apellyasiyamıza, strategiyada. Əslində 28 yazmışıq, bunu da apellyasiya verməkdir, amma 30 da ala bilərdiydi, o qədər yaxşı yazmışıq. Nəsə, gedirik onun apellyasiya vərəqlərinə baxmaq. Əslində dünən olmuşdu, sadəcə o dərs vaxtımızdan 2-3 saat. Xaç ilə Münək, bunu dərs saatinin 2-3 saat qabağa salma. Biz niyə bir dənə apellyasiya vərəqinə 10 dəqiqə belə olunur, 5 dəqiqə baxmaq üçün niyə 2 saat əvvəldən gəlməli? 12:45-də apellyasiya baxmaq lazımdır. 14-10-da dərsimiz var istəyir. Niyə o qədər tez gələ? Nəysə, mən bu şeyləri bəyənmirəm universitetdə. Bunun elə nəzərə alsınlar ki, biz onu bir də əlavə onun üçün evdən yoldan çıxıyaq. Nəysə, belə şeylərlə, bəlkə kursum var, bəlkə dərsim var, gələ bilmirəm. Dedilər ki, bəs təksiz deyilsiniz, başqalar da baxa bilmirinə və s. Vaxtında gəlir, onun vaxtında gəlməli vaxtımız olur. Bilmirəm, mən xoşlamadım. Amma səbəb deyil zahilərdir. Bir də səbərdim məntiqli gəldi, amma yenə də məncə gəldi düz deyil. 3 saat yuxu yatmışam, 3 saatdan da bəlkə az və çox yorğunam.
İnanmıram ki, bu fəndən yüksək yaza bilimdə. Çünki çox çətin idi. İnşallah ki, arxa mövzulardan düşür. Çünki onlar daha rahat idi. Nəyə ki bu? Neyse, gedim indi təkrarlayayım biraz. Təkrarladıq. Biraz öyrənə bildiyimizi düşdürür. Yəni, Leyla. İndi gedirik imtihana. Yazdım, amma 25 olar bəlkə. Çox gözləmə, amma 20-dən yuxarı var. Pis. Pis? Sən? Pis. Normal ortadan yuxarı. Yazdım, 9 olar, 13, 14 gələ bilər bir şey. Yaxşı yazmadın. Yaxşı yazmadın. Neçə gözləyirsən? 20 bal gözləyirsən. 2-3-dən yoxladım. Neçə bal gözləyirsən? 24, 25? Yəqin 20 plus. İnovasiya menecmentin strateji menecmenti yazmışam. Ciddi deyirsən. Bəs stratejidən imtihanı verməmişdik. Onu ona yazdım. Bir de ona bakmamıştım. Onu ona yazdım. Sen ne tür yazdın? Birincisini yaxşı yazdım. İkincisini 60. Demek ki çok dərman yazmışam. 15 zab gözləyirəm. 15 zab? Məlini saxla qarılmadan. Demek ki, təkrar edirəm. Əsas stresli deyiləm. Artıq bu il stresli deyiləm. Həqiqətən keçən çox stresliyəm. Çətin idi, çünki çox şey var idi. Məlim, yaxşı bal yazsın bizə, nə olar? Nətər hazırlaşmısan? 10 balı 3 yazaram. Neçədə gözləyirsən? 16. 16. 2 dənə 10 balı, 20 bal bəsdir. 14 olsa yaxşı olur. 14 olsa. Sənə videolar ver, editdiyim mən. Yaxşı. Sən nətər hazırlaşmısan? Zəyif. Zəyif, çünki niyə? Çox şey var idi. Həmişə belə hazırlaşıram mən, amma keçir. Keçir, amma yüksək bal üçün təbii ki, çox yüksəlmək üçün çox olmaq lazımdır. Öyrənmişəm, amma təkrarlayanda heç nə bilmirmişəm kimi oluram. Eyni mən, nə qədər təkrarladım, amma hələ də heç nə bilmirəm kimi. Yəni, düşünürəm ki, 20-dən yuxarı, həm 29-da yaza bilmərəm. 20 alsam belə şükür eləyərəm o dərəcədə, yəni çəkdim. Baxın, nə qədər funksiya var. Sonra o funksiyalar təzdən burada da var. Eyni funksiya deyil təbii ki, fərqli-fərqli şeylərdir. Kəsildi? Kəsildin. Yəsən. Keçən dəfə ki otaq, keçən dəfə ki məllim. Dırnaqlarıma baxın, kapıdanlarına baxın. Bizdirdi bunlar bizi. Hər şey düz yazmışam. Birinci sualda çox yaxşı yazmışam. Dəsa 21-dən yuxarı var. Ümumiyyətli də ola bilər, bilmirəm, amma yüksək gözləyirəm. Hər şey əməlim yaxşı yoxdur. Nəsə gözləyirəm? Leyla. Necə gözləyirsən? Sən yazdın. Necə gözləyirsən? 15-dən yuxarı. Sən necə yazdın? 20. Sən? Yenə gedib başqa şey yazdı. Çünki maraqlı görünür. Amma maraqlı deyil uşaqlar, ağlayır o burada. Nətər yazdın? Neçədən nə gözləyir? Neçə bal gözləyirsən? 20? 20-yə yaxın. Küləkləməkdən 20-yə yaxın gözləyirsən, hə? Ata Abdullah ev gəldi. Nətər yazdın? Yaxşı yaz. Hə, neçə gözləyirsən? Görürdüm yazıldı. 20, 20 bəsdir. 20 bəsdir. 20-dən yüksək. Nətər yaz? Yaxşı. Normal. Normal neçə gözləyirsən? 15-dir. Sən? Normal 15-dir. Neçə gözləyirsən? Ayaqqabısını yapaq. 25 plus. 25 plus, əla. Bu videonun başlanğıcı hissəsi olmadı, çünki imtihanda gecikdim kimi üzümdən gözüm. Mən necə evdən durub qaçıb hazır şəkildə gəlmişəm yəni. Və imtihan 11-20-də olduğu üçün mən də planma ilə qurmuşdum ki, təkrarını bağlayadan eləyərəm. Şəkildəsiz gecikdim, bir haradasa 10-12 dəqiqə belə gecikdim. Əllərim baxın hələ də əsir, çünki gecikmişdim, stresdən öyrəndim. Belə. Gəlirəm, bir də izləyicilərim üçün məlumatlar verim. Neyse, 24'dan yazdım, 30'dan. Ama... Ama... Yani 30 yazabilirdim, 30 yazabilineceği bir şeydi. Sadece düşünürdüm ki, bir saat vaxtım var idi, düşünürdüm tekrar eləməyə de. Ama tekrar eləməyə o bir saat vaxtı, qaça-qaça yol gəlmişəm. Of,
Çok pis oldum Keşke 30 yazardım. Gördüğünüz gibi termlerden yüksek bal aldığıma görə final imtihanında da yüksek bal alsam əlaçı ola bilərəm. Özümə və qrup yoldaşlarıma uğurlar arzulayıram. İnşallah ki əlaçı ola bilərəm.